İndi mən istəyirdim bu sual olaraq Aşura haqqında məlumat verim, daha sonra Aşura orucuna keçim. Ümumiyyətlə, yəni bu Aşura Cəhiliyyə dövründə, yəni İslamdan əvvəlki dövrdə də məşhur olan bir məsələ idi. Yəni peyğəmbərimizi qəbul etmə müşriklər də Aşura gününü oruç tutdurdular. Bu ibadətin İbrahim peyğəmbərdən gəlməsi ilə bağlı məlumatlar da var. Hətta Aşurada məsələn, deyək ki, peyğəmbərimiz özü həmin Aşura günündə oruç tutub. Bu orucla bağlı istəyərdim. Bu günlərin bəzi insanlar belə fikirlər səsləndirirlər ki, guya həmin o Aşura orucu sadəcə olaraq deyək ki, müxtelif xəvaric adlandırılan qruplara istinad eddilər. Guya onlardan əlaqəlidir, guya onlar tutubdular bunu. Amma əslində isə belə bir anlaşma yoxdur və mən istəyirdim ki, həqiqətən də bu məsələlərlə bağlı konkret misalların üzərində durumçu. Məsələn, bu günlərim özlərinin imamların davamçıları adlandıran alimlərin özlərinin əsərlərində də Aşura orucunun tutulması ilə bağlı bir çox məlumat var. Həmin məlumatlardan bir neçəsini qeyd eləyəcəm. Amma bunu qeyd etməmişdən əvvəl qeyd eləyim ki, bəli həqiqətən peyğəmbərimiz Məkkədə olarkən də Aşura orucunu tutub, Məkkədən daha sonra deyək ki, bu Mədinə şəhərinə hicrət edəndən sonra da aşırı gün orucun tutub daha sonra biləndə ki ömrünün son günlərində ki həmin dövrə yahudilər də oruç tuturlar və onlar da Musa əleyhissalamla əlaqələndirilirlər peyğəmbərimiz qeyd edir ki biz Musa peyğəmbərə sizdən daha yaxınıq və ona görə peyğəmbərimiz onlar kimi bircə gün oruç tutmaqı deyil Həmin o açır günlər ya 9-cu 10-cu gününü ya da 10-cu və 11-ci günlərini birlikdə 2 gün oruç tutmalarını tövsiyə edib və peyğəmbərimiz də Ramazan ayından fərqli olaraq bu günləri oruç tutub. Məsələn, bu günlərin həmin o oruçla bağlı belə bir anlayış da var. Məsələn, bunlar bilirik ki, Yahudilərdə Yom Kippur da deyirlər, Yom Kippur da deyirlər. Belə bir anlayış da var. Yəni Yahudilər həmin günləri məsəl oruç tuturlar. Bu günə qədər də davam eləyirlər. Hətta 20-25 saat ərzində onlar Ə, qidalanmadan ayrı qallar, onların din adamları, rabbinləri. Məsələn, bu da onlarda Tişrayə gedir. Tişrayədə məsələn həmin 10-cu günündə bunu ə, qeyd edirlər. Tasua da deyirlər bunu. Tasua da adlandırırlar. Dostlar, bir məsələni qeyd eləyək ki, Aşura orucu əslində peyğəmbərlərin də bir-birini təsdiqin. Yəni İbrahim peyğəmbərin özünün, Musa peyğəmbərin və digər peyğəmbərlərin Aşura günü oruç tutması ilə bağlı müxtəlif rəvayətlər var. Məsələn, bu rəvayətlərin nə qədər doğru olub-olmamasını bir tərəfə qoyuram. Əsas odur ki, Yəni bu peyğəmbərlərin özlərinin həmin günləri oruç tutmaları belə, yəni bir anlayışdır ki, peyğəmbərlər özləri bir-birini təsdiq eləyir. Yəni peyğəmbərləri filosoflardan ayıran vəhivəsayr məsələlərdən başqa biri də odur ki, filosoflar məsələn bir-birlərini tərcib edir, amma peyğəmbərlər isə bir-birini təsdiq edirlər. Ona görə də məsələyə bu cür yanaşmaq lazımdır ki, yəni Aşura günü də peyğəmbərlərlə bağlı tutulan bir məsələdir, oruçdur. Yəni biz də həmin o Aşura orucunu davam elətdirdik. Aşura orucu ilə bağlı bir məsələni qeyd eləyim ki, e, bu günlərim əfsər olsun ki, müəyyən bir məlum olan mollaxananın e, mollalarından biri belə bir məqamı qeyd eləyib ki, məsələn bu günlərim Aşura günü əsasən xavarcılar oruç tuturlar. Təbii ki, bu yanlış bir anlayışdır, inancda, çünki belə bir fikir doğru deyil və özünə İmam Hüseynin tərəfdarı olan şəxslərin də məsələn mənbələrindən, əslində alimlərindən olan E, kitablardan qıs olarak mən qeyd edeyim ki, bəli bu hər bir zaman mövcud olmuş bir oruçdur. Yenə yəni, həmin günləri oruç tutaraq ibadət eləyərək keçirmək daha məqbuldu, nəinki özünü döyərək. Məsələn mən sizə qeyd edeyim, deyək ki, e, Nəricə məsələn həmin məsəbinin ən məşhur alimlərindən biri küleynidir. Küleynin də Əl-Kafi adla kitabı var. Həmin Əl-Kafi kitabında İmam Zeynalabidinə, yəni İmam Hüseynin oğlu İmam Zeynalabidindən Allah ondan razı olsun, ıı, tutulması vacib və müstəhab olan oruçlardan danışıqdan sonra belə deyib: Oruç tutanın ixtiyar sahibi olduğu oruca gəldikdə isə, yəni nafilə oruçlara gəldikdə isə, cümə gününün 4-cü günün, hər ayın 3 gününün Ramazan ayından sonra olan Şevval ayının 6 gününün, Arafa gününün və Aşura gününün orucudur. Bütün bunlarda insan ixtiyar sahibidir, istəyərsə oruç tutur, istəyərsə oruç tutmaz. Kuleyni el-Kavfi əsərinin 4-cü cildin 86-cı səhifəsində qeyd eləyir. Sonra Şeyx Saduq el-Faqi adlı kitabının 2-ci cildin 80-ci səhifəsində və digərləri də var. Məsələn bundan başqa deyək ki, Şeyx Tuusi var. Bilirik ki, o da hicrətin 460-cı ildə vəfat edib. Məsələn o da özünün məşhur iki hədis kitabında Aşura gününün orucu deyə bir bölüm, fəsil açaraq həmin orada orada da müəyyən hədisləri qeyd edir. Mən o hədislərdən birinin qeyd edelim. Deyir ki, İmam Əliyə Allah ondan razı olsun deyib, Aşura günü oruc tutun, 9-cu və 10-cu gün. Çünki o bir ilin günahlarına kəffardır. Tusi Ali Istibsar adlı kitabında 2-ci cilt 180 134-cü səhifə, Təhsibul Əhkam kitabının 4-cü cildi 299 və sair, bunlar artdıra bilərik. Sonra yenə İmam Əbülhəsən Allah ondan razı olsun belə dediyi rəvayət olmuşdur. Məhəmməd peyğəmbər aşura günü oruç tutdu. Yenə Tusi Ali Istibsarında qeyd eliyibdi. Sonra hətta Kərbəla hadisəsinə şahid olan İmam Zeynaləbidin Belə də deyir əhvat olunub, aşura gününü orucu bir ilin günahlarından kəffarədir deyə və sair. Bunları çoxalda bilərik. Yəni aşura gününün orucu bir məsələ deyil. Amma bu günü, yəni İmam Hüseynin, eee, qətlə yetirildiyi, inşallah şəhid olduğu bir məsələ ilə bağlı bunu əzadarlıq eləmək, yas saxlamaq, cənnətli olan bir insan üçün ağlamaq Əmərsiyə e, demək özünə əzab vəziyyət vermək heç bir zaman İmam Hüseynin özünün istədiyi bir anlayış deyil. Hər nə qədər sonrakı dövrlərdə belə imamların heç biri Aşura günündə özlərinin vurulmuyubdular, döymüyübdülər və döyülmələrinə də tövsiyə eləməyiblər. Yəni belə bir anlayış belə bir din ola bilməz ki, bu günlərin bəzən uşaqlarının başını yarırlar, hər nə qədər ifratə keçsələr də. Yəni bu günlərin belə bir anlayışlarla biz İmam Hüseynin sevgisini kimə necə qəbul elətdirə bilərik? Ona görə bir şeyi düşünməliyik ki, əksinə biz Özümüzə döyməyi nəvəzdəyik. İmam Hüseyn kimi haqqın tərəfdarı olan, na haqqın qarşısında olan, haqqın təbliğçisi olan, batilin qarşısında dayanan İmam Hüseynlər kimi onun e, yaşayışını yaşayan, onun babasının əxlaqını öz əxlaqı olaraq qəbul edib yaşayan insanlar yetişdirmək lazımdır. Ona görə də unutmalıyıq ki, hər bir dövrün Nəmrud olduğu kimi onun qarşısında olan bir İbrahimi var. Hər bir dövrün Fironu olduğu kimi, onun qarşısında olan bir Musası var. Hər bir dövrün də Yezid olduğu kimi, onun da qarşısında duran İmam Hüseyni var. Yəni unutmamalıyıq ki, İmam Hüseyni biz bu cür insanlara təqdim elədiyimiz zaman bir çox şeyləri də düzgün şəkildə başa düşə bilərik. Buna görə də oturub ağlamaqdansa, özümüzü döyməkdənsə, başqalarına söyməkdənsə, kiməsə deyici ki, lənət eləməkdənsə bu dövrümüzün hüseynlərini yetişdirmək lazımdır. Həyata onun kimi baxıb, onun kimi yaşamaq, onun kimi yaşayıb, onun kimi bizi yaradana, Rəbbimizə, Allahımıza qovuşmaq lazımdır. MÜZİK